Hal-hazırda kanal orucu olarak biz Sabunçu rayonu Əmir Bağırov küçəsində yerləşən Dövlət Neft Şirkətinin mühafizə xidməti tərəfindən sökülmüş evlərin birindəyik. Evin sökülməməyinə razı olmadığına görə dövlər, xəstəxanada yerləşdiriblər. Biz vətəndaşdan da müsahibə götürdük. Onun qıçasını qırıblar, özünüz də kadrlardan görəcəksiniz. Hal-hazırda bax gördüyünüz kimi Dövlət Neft Şirkətinin mühafizə xidməti həmən vətəndaşa məxsus olan evi içəridə yaşayış ola. Yəni bu əlavə kadrlarda biz ondan götürmüşük. Yəni kadrlar var, kadrlardan görəcəksiniz. Evin içində əşya ola və yaşayış ola gəlib vətəndaşın bu şəkildə başına uçurublar. Konstitusiyada təsbit olunur ki, hər kəs dövlət vətəndaşın mülkiyyətinin təminatçısıdır. Amma özünüz dalazda gördüyünüz kimi qarşı tərəfdə, yan tərəfdə və sağ-sol tərəfdə evlər var, böyük evlər var, yaşayış da var. Ancaq heç biri sökülməyib, hamısı yəni yerindədir. Amma bu vətəndaşın evini pul verə bilmədiyinə görə, vətəndaş deyir ki, pul verə bilmədiyimə görə, yəni mənim pulum olmadığına görə, Dövlət Neft Şirkətinin mühafizə xidməti bax bu şəkilə salıbdır. Özünüzü təqdim edin. İntiqam Rüstəmov. Hadisə belə oldu ki, oturmuşduq evdə. Sokağın mühafizə işçiləri gəldilər, qapını döydülər, açdıq, doluşdular birdən-birə içəri. Dedilər ki, qeyri-qanuni tikilidir. Dedim, qardaş, bunun qeyri-qanuni tikilidir deyəndə mən burada yaşayıram da. Bu ev 15 gündür, 20 gündür tikilibdir, yaşayıram burada. Bunun yolu nədir, nətərdir, nə lazımdır eləyək, olsun da, qanun olsun. O saldılar, necə? Valla hansı adını bilmirəm hansı. Bir onu bilirəm ki, yəni neftin mühafizəsidir. Ümumiyyətcə olaraq sokarın mühafizəsi deyirlər pastayanla. Ev nə zamanla tikilib? O evin ümumiyyətcə yarım tikili vəziyyətdə 10 ildən yuxarıdır ki, zaborun içindədir dərvazası. Yarım tikili vəziyyətdə qalmışdı elə imkan ucbatından. Bir təhər orada bir otaq tikdik elədik. Bunlar da gəldilər, soxuldular, vəhşi hərəkətlər elədilər, aldılar körpü uşaq evdə, gəlin evdə, alıb hamını tulluyurlar çölə, alıb çıxmışıq indi çöldəyib, əlbəttə indi biz də evimizin sökülməyini istəmirik. Biz də nəsə bir qarşı görsətmək istədik, xeyir olmadı. Vəhşicəsini aldılar, tulladılar, çöldə başladılar məni döyməyə. Məni döyməyə başladılar, qıçım qırıldı, yıxılmışam yerdəyəm, 8-10 nəfər tökülüb üstümə, təpiklə üstdən aşağı vururlar. Qışqırıram, ayağım qırıldı, yenə dayanmadan döşürlər. Oturub bir təhər özümüzü, görümüzdə yerinəmiz var Elçin, Elçinin çinindən sallanıb bir təhər özümüzü maşına çatdırmışam, baxıb qıraqdan mənə gülürlər. Bizim çıxıb həkimə getmişəm, dalı ilə ev eşiyi söküblər, tarımar eləyiblər. Mən indi əmək qabiliyyətim yox, iş qabiliyyətim yox. Mən buradan lap çıxdım, harada yaşayacam, necə olacam? Mən bu dəmirlə ayağımda, mənim taliyyəm necə olacaq? Yəni, mən inanıram ki, bizim dövlətimiz, dövlət rəhbərimiz var və inşallah ki, bunları görəcəklər, bunlara qarşı bir tədbir görüləcək inşallah. Araşdırma necə? Yəni, polis tərəfindən araşdırma gedibdir mi? Yəni, sən sizi atıb zalıblar mı? Araşdırma belədir ki, polis gəlib izahat alıb, həkimlər sağ olsunlar, nə lazımdır, tədbir görüblər. Ancaq bunlar yenə də köllərdə gəzirlər, öz pis əməllərini cəmatın başına oynaşmaqda davam edirlər. Nə bilim, indi bilmirəm, bunların bu işləri necə olacaq? Bəs mühafizə xidmətlə necə? Onların əməkdaşları mı, yəni rəhbərlik səviyyəsində mi gəlib sənə dəyiblər mi, yoxsa? Gəldilər, bir dəfə, iki dəfə gəldilər, o da gəlib. Mənə deyir ki, əməliyyatın biz həll eləyirəm, barışıq ərzəsi yaz. Mən də deyirəm, qardaş, nə barışıq ərzəsi yazmalıyım sənə? Nəsə, heç sonra da gəlibsə də eləmirlər. Bəli, mən də kürəyimi sökəmişəm dövlətimizə, dövlətimizin qanunlarına. İnşallah ki, bir tədbir görərlər. Ümumiyyətlə, o ev tikilən vaxtı, tikilən zaman, onlar gəlmişlərmi həmən o, yəni tornado şirkəti və yaxud da Sokarın mühafizə xidməti
gəlib sizə bir demişlərmi bu qeyri-qanunsuzdur, bu tikili, yəni bunu sökün və yaxud da bir rəyə bir şey bildirmişlərmi? Yox, heç bir şey nə gəlməyiblər, nə görməmişəm. Bir dənə tikiləndən sonra gəldilər, biz artıq orada 10-15 gündür yaşayırıq. Gəldilər elə bir girişlə də küllü küfan elədilər, məni bu ala saldılar, evi də uçurub, dağırıb, çıxıb getdilər. Bax, bizim kanal vasitəsilə müvafiq orqanlara nə demək istəyirsiniz? Müvafiq orqanlara xahiş edirəm, bu vəhşətin qarşısını alsınlar, bu heyvanlara qarşı bir tədbir görsünlər. Xalqımız yazıqdır. Bir neçə qolu qüvvətli yığılışıb, kasıb küsubun qolunu, qılçasını qırmasınlar. Mən xahiş edirəm, mənə bir köməkli eləsinlər. Mən daşı bunlardan qorxuram, mən qorxuram, balinsadan çıxan bunlar mənə başqa-başqa bir təzliklər də görsədərlər. Mən bunlardan da qorxuram. Çünki o cür insanlardan hər bir şey gözləmək olar. Sona xanım, bu evinizin sökülməsi, yəni evinizin üstünün sökülməsi necə baş verdi? Bu prosesi heç oturmuşdu, qapı döyüldü. Getdi kürəkəm qapını açdı, bir də gördü, malzəmətçilər gəldi. Dedi, çıxmalısınız evdən, ev sökülür, qanunsuzdur. Bizim dedi, qanunsuzdur, hamı kimi bu qədər tikili evlər var burada böyük bir. Mən qıraqda tikməyim, bir yer zanitim. 14 il hasarın içində olan məhlədir, yarım tikili. Qızım da 3 dənə körpə uşaqdır, içərdəyik, qardaşımdır. Bunlara dedim ki, şıxayla sözünüz düz gəlməz, çıxın çölə. Bunlar çıxardı, çıxardığında mən də çıxırdım. Gördüm ki, qızım bir həşir saldı ki, istəmir də sökülüyüb. Uşağı əlindən alıb qızın yaxasına tutub cərtib. Bu da dedi, vicdanımız olsun da, qadındır. Narıma çıxacaq, bunlar çöldədir. Buyur bunu deyincə, mən elə qızı çıxartdım bunların əlinə həşirlə. Çıxdım, gördüm ki, görünmür bunların altında bu. O qışqır bağır saldı ki, qılçım qır, qılçım qır, buraxmır. Bax, görür, corabdan sümüyü çıxıb çölə. Bir onu deyirəm, əgər qanunsuzdursa, o qədər böyük-böyük evlər var. Onlar niyə qanunlandı? Bir dənə otaqlı ev mi mənə qanunlandı? Mən də deyim ki, yəni pullandı da bu. Mənə də yəqin ki, yaşamağa bir acəbədə nəyində haqqım var da. Pulum yoxdur. 17-18 ildə mən kiraya qalıram. Bir oğlum da əskərdədir.